Gülağa müəllim Yeni Azərbaycan Partiyasının icra katibi Əli Əhmədov açıqlama verib ki, hakim partiyanın prezidentliyə namizədi Dövlət başçısı İlham Əliyev olacaq. Bu qərarı gözlənilən idi mi? Siz kim idi? Var mı Azərbaycanda? Onunla bağlı, lütfən. Əvvəla artıq elan olunub və konstitusiyanın da görə bu illəri prezident seçkiləri olmalıdır və prezident seçkilərində də hər partiyanın öz namizədini irəli sürülməsi bu hüquqi baxımdan heç bir problem deyil, normal haldır. Amma mənim yadıma 2013-cü il düşür, 2003-cü il düşür, üzr istəyirəm. 2003-cü ildə də Yeni Azərbaycan Partiyası öz namizədini irəli sürmüşdü və bu o vaxt ki prezident Heydər Əliyev idi. Amma çox keçmədi ki YAP-ın növbəti namizədi də irəli sürüldü və bu da İlham Əliyevin namizədi idi. Və sonra isə həmin namizədlərdən biri öz namizədini geri götürdü. İndi də elə bir situasiyanın olacağı gözlənləndi. Mən böyük ehtimalla güman eləyirəm ki, yenə də iki namizəd olacaq, yapın iki namizəd olacaq və bu dəfə namizəd artıq ata-oğul yox, iki həyat yoldaşının hər ikisinin namizədi olacaq və seçkilərə az qalmış isə bu namizədlərdən biri öz namizədini geri götürəcək. Bunu kimsə bu günləri deyək ki, inkar eləməyə cəsarət eləməsin, çünki bunun olacağı indiki şəraitdə təqribən 80% gözlənilədir. Qaldı ki, seçki mühitinə Azərbaycanda 92-ci ildən sonra heç zaman seçki mühiti olmayıb. Azərbaycanda bu hakimiyyət heç zaman ədalətli, azad, demokratik seçki keçirmək təhdində olmayıb, ona siyasi iradəsi çatmayıb və yenə də indiki halda da həmən mühit sürməkdədir. Seçki kampaniyası zamanı nə olacağını isə zaman göstərəcək və biz də sizinlə bərabər onun şahidi olacaq. 2018-ci ili Cumhuriyyət ili elan edilməsi ilə bağlı müxtəlif təkliflər səslənir, Cumhuriyyət parkının salınması, əsərəncamının imzalanması və s. Sizin təklifləriniz nədir? Əvvəla 2018-ci ilin Cumhuriyyət ili elan olunması ilk təklifi Müsavat Partiyasından gəlib və Müsavat Partiyası bunu Cumhuriyyət ili elan edib bu ili və bizim də müxtəlif planlarımız var, müxtəlif işlər görməyi planlaşdırırıq. Bu işlərin içərisində Cumhuriyyət liderlərinin, Cumhuriyyət qurucularının müxtəlif ölkələrdəki məzarlarının ziyarət edilməsindən tutmuş, onların abidəsini sözdə uzatmaq kimi, çünki abidəni uzatmaq maddi problemdir, o məsələni Müsavat Partiyası olaraq həlləyəməyimiz çox çətindir. Amma Azərbaycan hakimiyyəti əgər həqiqətən də Cumhuriyyət ili elan edirsə, birinci həmən Cumhuriyyətin qurucusu olan Məhəmməd Əmin Rəsulzadənin və sonra isə həmən Cumhuriyyətin yaradılmasında iştirak edən digərlərinin Azərbaycanda heykəllərini, abidələrini qurmağı təşkil eləsinlər. Bakı Dövlət Universitetinə Məhəmməd Əmin Rəsulzadənin adını qaytarsınlar. Çünki bir çox universitetlərə artıq adların qaytarılması prosesi başlanıb, onu da həll eləsinlər və ölkənin taktik rəhbərindən birbaşa istəyim isə ondan ibarətdir ki, heç olmasa danışanda, Cumhuriyyətin 100 illiyindən danışanda bir dəfə də Məhəmməd Əmin Rəsulzadənin adını dilinə gətirsin. Çünki onun çıxışlarına diqqətlə qulaq astıq. Açmışam bir neçə il ərzində, bir dəfə də olsun Rəsulzadənin adını belə dilinə gətirmir. Belə olan halda onların Cumhuriyyətin 100 illiyi münasibəti ilə görəcəyi tədbirlərdə görəsən bundan sonra necə olacaq?
Deməli, bu gün keçirilən parlament iclasında Siyavuş Novruzov həmkarlarına səslənib ki, amnistiya təkliflə prezident müraciət olunsun. Gözləntiniz nədir? Əvvəla, amnistiya təklifi yaxşı təklifdir və mən hesab edirəm ki, həbsdə olan kifayət qədər günahsız adamlar var, eyni zamanda 150-dən yuxarı siyasi məhbus var. Və mən çox istərdim ki, həmən amnistiya həm də həmən siyasi məhbuslara aid edilsin. Azərbaycanda Cümhuriyyətin 100 illiyi münasibəti ilə amnistiyada siyasi məhbuslar hamısı azad olunsun. Əgər belə bir qərar qəbul olunacaqsa, şəxsən onu alqışlayacam və hesab edirəm ki, bəlkə də bu hakimiyyətin, Cümhuriyyətin 100 illiyi münasibətlə görəcək ən yaxşı iş siyasi məhbusların azad edilməsi olar. Günah ağabeyim, təşəkkür edirəm, suallarınızı ətrafa cavab verdiyiniz üçün minnətdarım. Təşəkkür edirəm, mən də sağ olun, var olun.